Zara gelirsen. Ahmet diye. Başı xarabdır. Ahmet ne de? Ben avtobüs evlağa gitmeyeyim. Yok. Gitmir yazın da. Ne yazar? Canına zar yaz. Yaz ora ki bu avtobüs evlağa gitmir. Belki sen Ahmet'i de fırlanıp evlağa gidi getir. Ben Nostradamus'a da. Ha? Dillendə səsini çıxardı. Sənin xəbərin var, mənim 50 binlik kontrum gedib. Bütün evlağa yaxşı da məni göndürək.